Albert Rış ləqəbli qanuni oğru Əli Heydərov qətlə yetirilib. Lentazın məlumatına görə qanuni oğru Moskvanın elit fitness zallarından olan Aliye Parosu da qətlə yetirilib. Hadisə bugün saat 13 radələrində baş verib. Muzlu qatil zala girərək onu kürəyindən vurub. Killerin əlində qırmızı çanta olub. O sakit şəkildə çantanı da götürərək hadisə yerini tərk edib. Qatil atəş açdığı pistolet pulemyotu da həmin çantada gətiribmiş.